Ha kardeşler, bak bu çıxdıq gene Şamaxı heyvanının satlığına. Hamısı birinci qarın, hamısı quzu dişlidir, hamısı. 94 tane heyvandır, bak bunlar hamısı birinci qarın aldı, 94 tanedir. Kim almak istese əlaqə saxlaya bilər. Çoğalı beni götürür, koyma. Aha. Ha, aziz kardeşler, bak gördüğünüz kimi 94 heyvanın 90'ı belə kötü oldu, elə kürə vurmuyor. Hala toğludur, görürsünüz heyvanlarda. Hamısı birinci qarnadı, hamısı. Görün deyə baxın. Ay maşallah. Ver bunun ağzına şorax. Qozudur, qa qozudur. Qaqa bax 90 nənəsi başınıza dönür, bax belədir. 90'ı birinci qarnadı. Birinciyədi hamısı. Deyə bu qonlar kürənin özü də, bax, bax, bax. İkisi də birinci qarnadı. Kimler almak istese əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz səhifəmizdə var əziz qardaşlar. Köm da alan olsa razılaşıb verərəm. Köm razılaşıb verər inşallah. Görsünüz də bir heyvanlar. Bak bunların hamısı birinciyədir. Hamısı da Şamaxı heyvandır.